Salam. Bugün Pythonda şərt operatoru barədə danışacağıq. Bilirik ki, Pythonda xətti alqoritmlərlə yanaşı budaqlanan alqoritmlərdən də istifadə olunur. Budaqlanan alqoritmləri göstərmək üçün Pythonda if-else şərt operatorundan istifadə edəcəyik. Şərt operatorlarının, yəni burada Pythonda istifadə olunan şərt operatorlarının bir neçə növü var. Biz burada çoxlu budaqlanmadan, iç-içə budaqlanmadan, natamam budaqlanmadan istifadə edəcəyik. Hər birini etap-etap göstərəcəm. If-else şərt operatorunun ümumi strukturu, quruluşu bu formadadır. Mən burada hər hansı bir ədədi klaviaturadan daxil etmişəm və şərt vermişəm ki, əgər həmin ədədim 0-dan böyükdürsə, onda daxil etdiyim ədəd müsbət ədəddir, əks halda daxil etdiyim ədəd mənfi ədəddir. Təbii ki, burada 0 da var, 0-ı növbəti budaqlanma növündə mən göstərəcəm. If şərt operatorundan sonra məntiqi ifadəmizi mütləq yazmalıyıq və məntiqi ifadə yazıldıqdan sonra sonunda qoşa nöqtə qoyulur. Print əmrimiz, növbəti sətirdə yazılan print əmrimiz isə 4 boşluqdan istifadə edilərək yazılır. Proqramda avtomatik olaraq özü 4 boşluq qoyur, amma ümumi yazılış forması print əmrimiz növbəti sətirdə 4 boşluq şəklində yazılmalıdır. 4 boşluğu qoymaq üçün də biz klaviaturadan tab klavişindən istifadə edirik.